Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidməti tərəfindən Keşikçidağ Dövlət Tarix Mədəniyyət Qoruğunda velo yürüş keçirilib. Yürüşün məqsədi qoruq ərazisində yerləşən tarixi daş dövründən başlayaraq son orta əsrlərə qədər olan tarixi memarlıq abidələrinin daha geniş tanıdılmasıdır. Velo yürüş könüllülərinin iştirakı ilə Soyuqbulaq qəsəbəsindən başlayaraq qoruğa məxsus informasiya mərkəzinə qədər həyata keçirilib. Yürüşdə alimlər, ziyalılar, 44 günlük vətən müharibəsinin qaziləri iştirak edib. Soyuqbulaq qəsəbəsində yeni çəkilən asfalt yolun 38-ci kilometrində Keşikçidağ Dövlət Tarix Mədəniyyət Qoruğu tərəfindən inşa edilmiş məlumat lövhəsinin önündən cəngi sədaları altında start verilib. Velo yürüş qoruğa məxsus informasiya mərkəzinin önündə başa çatıb. Abidələr günün axır artıq biz fəxrlə, qürurla qeyd edirik. Tarixi abidələrlə zəngin olan yerlərdən biri də Keşikçidağ Tarix Mədəniyyət Qoruğudur. Keşikçidağ Tarix Mədəniyyət Qoruğunda 70-dən çox mağara kompleksindən ibarətdir bəllidir ki, və bu da tarixdə özünün xüsusi bir yerini tutur. Ən vurğulamaq istədiyim nüanslardan biri də ondan ibarət ki, Keşikçidağ Tarix Mədəniyyət Qoruğunda dünya əhəmiyyətli abidələr də qorunur və biz dünyaya artıq irsimizi bu gün münasibəti ilə çatdırırıq. Qeyd edək ki, velo yürüşün təşkil edilməsində əsas məqsəd tarixi abidələrimizin tanınması olub. Xanım Mircəfərli, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.